Məmurlar və iş adamları təkcə işgüzar fəaliyyətləri ilə deyil, həm də şəxsi həyatları ilə də zaman-zaman gündəmi zəbt edirlər. Bu mənada məmurların və oliqarxların təşkil etdiyi kəhkəşanlı və təmtəraqlı toy məclisləri uzun zaman müzakirə mövzusu olur. Kimin övladının toy məclisindən daha çox danışılacaq deyib, milyonların xərcləndiyi daha bir dəbdəbəli məclisdən danışacağıq. Deyəsən İlqar Mehdiyev oğlunun toyundan çox danışılmasını istəyir. Elə ona görə də cömərd davranıb. Görüntü, saray, menyu, təşkilatçılıq, ulduz axını bunu deməyə əsas verir. Tanımayanlar üçün tanıdaq. İlqar Mehdiyev Dövlət Miqrasiya Xidmətinin Şəki Regional Miqrasiya İdarəsinin rəisi, Baş Miqrasiya Xidməti müşaviri, Miqrasiya polkovnikidir. Eyni zamanda sərhəd qoşunlarının mavini İlham Mehdiyevin qardaşıdır. Yəni, məmur qardaşların xoş günü adlarına layiq keçirilməlidir. Sağ əlləri ürəyində övladına təmtəraqlı toy etmək arzusunda olan sadə vətəndaşların başına. Nə deyək, bu arada gənclərə də xoşbəxtlik arzulayırıq.